Kanalımıza müraciət edən Zəminə Əsədova bildirir ki, o Balaxanıda 2-ci mədən adlanan ərazidə yaşayır. Deyir ki, 2 dəfə insult keçirməsi səbəbilə əmək qabiliyyətini itirib. Ev şəraitinin yaxşı olmadığı üçün etdiyi şikayətlər isə yaşadığı mənzilin neft vurğuları arasında olması əsas gətirilərək nəticəsiz qalır. Təfərrüatlar video reportajda. Ailə qurdum. Burada Bakıda yaşayıram. Ailəm alınmadı. 17 ildir bax gördüyünüz bu meşokda yaşayıram. Balaxanı 2-ci mədəndə. Xəstəyəm. 17 ildir burada yaşayıram. Amma 7 ildir insulin keçirmişəm 2 dəfə. Beyin qanlaması bir tərəfim işləmir belə. Burada yaşayıram. Yaşadığım yer buradır. Yayın istisindən tol əriyir, başıma tökülür. Qışın da yağışı qarı başımdadır. Yaşadığım budur. 17 ildir burada yaşayacağım. Ama Bakı'da belə 23 ildir. Oğlanın 22 yaşı var. Ondan beri burada yaşayır. O oğlandaki, oğlumdaki parmaqları buradan belə kəsilib, şüşədə kəsildi. Ayağın yer basıb yerə bilməyib. Gecə dükandan gələndi, ayağı kəsildi, sonra neçə dəfə aparıldı, tikildi, indi barmaqlar işləmir, ona görə əsgəriyyədə aparmayıblər, amma ona görə bir şey almır, sənət düzəlməyib. Mən zibilliklə gedirdim bura, məhlələrə, zibilliklərə, sabınçıyə qədər zibilliklərə gedirdim elə uşaqla. Gedirdim oradan zibilliklərdən, bankasın, dəmirin, nə bilim nəyə gəlirdi, yığırdım. Pal-paltarı yiyordum, yığışdırdım, aparırdım Rus bazarında, bit bazarında satırdım. Dolanırdım özüm için. O balandı, belə böyüttüm, o belə dolanırdım özüm için. Sonra elə bazara gelirdim, geldim, insulin geçirdim, iki defa beyin kanaması bir tərəfli geçirdim. Səbəb neydi hala, niye? Əsəb geçirdim, bala, gedirdim zibilliyə, yatmırdım, durmurdum. Gedirdim zibilliyə, oradan gəlib gedirdim Rus bazarına, bit bazarına. Əsəb gedirdim, beynim sakit olmurdu. Hara gedirdim? Gedirdim bu razını da var. Təşkilatı köməli eləmək üçün bu millətə kömək eləyirləri. Səhiyyə nazirliyi deyirlər, nə deyirlər, mənim başım çıxmır elə yerlərdən. Neçə dəfə getdim, ora müraciət elədim, dedilər, nə bilim, işləməlisən, kömək eləsinlər sənə, nə bilim, bu imkansız rəqslərə kömək istədim, dedim, bu köməksiz adamam, qadıram, tək anayam. Xahiş eləm, dedim, mənə kömək eləyən. Gəldilər, tökülüşdülər, maşınla gəldilər, baxdılar şəraitimə də. Dedim, yoxdur imkanım, inanmadılar. Dedim, bala, gecələr zibilliyə gedirəm. Altı bazarda, bit bazarına, Rus bazarına gedirəm. İmkanım yoxdur, xəstə adamam. Onda belə, hələ belə oturmamışdım, sonra belə xəstələndim, oturdum. İnsult keçirdəndən sonra. Bir dəfə kənsə gəldi, baxdı, getdi, dedi, nə eləyim, qoymurlar gəlib tikək, düzəldək. Kim qoymur ki? Prezident, yəni, buruların arası prezident qoymur. Bələdiyyədir, o da bir dəfə gəldi, çıxdı, getdi, indi onlar heç falan, mən onlar olsa mənə kömək eləyən döyürlər, 40 dəfə də denən yenə də kömək eləyən döyürlər. Aidiyyəti qurun olsun, nə olsun, bala, heç kəs kömək eləm. Başıma dönüm, onların başını bırak, onlar onsuz da kömək eləmir. Siz müraciət etmişsiniz ki, onlara? Eləmişəm də, televizirlə də, telefonu. Mənim yazıdan, bazıdan başım çıxmır elə şeylərdən, savazsız adamam. Elektron vasitəsi? Yox, belə müraciət eləmişəm, gəlib eləmirlər kömək. Yəni, belə televizirlə getmişəm, təksi tutmuşam, getmişəm, müraciət eləmişəm. Hara getmişsin? Razın ya, kənsə bitirsin, hamısının başını bırak, bala, heç kim kömək eləmir. Mənələri də odur ki, prezident qoymur buruq arasında yaşayanların günün şəraitini yaxşı eləyək. Gəlirlər yuxarı yerdən, kənsə bitirdən, bələdiyyədir, deyir,
nə bilim icra hakimiyyəti, mən bilmirəm bala, mənim savadım yoxdur. Gəlirlər deyilə filan yerdə işləyirik. Kömək istəyirəm, deyirəm nə olar, mənim günüm budur. Xayt eləm, kömək eləyim mənə. Suyun içindəyəm, yağışın içindəyəm. Deyir, prenzet qoymur bina, neft aralarında insanlara kömək olsun, ev düzəldilsin, ev olunsun. Deyirəm, bən prenzet deyir, düşün, ölün. Heç kəsin beynə dövür, bala, hamız öz cibin güdür. Heç kəs gəlib kömək eləmə, heç kim. Mən xalqımla millətim kömək istəyirəm. Bir amam yox, amamım yox. İlim təmizliyim eləsin uşaq. Ya birinə yalvarım gəlsin mənə hamı salsın. Yox, imkanım. Gördüyünüz kimi kömək istəyirəm millətimlə, xalqımlə, rəhbərliyimlə, prezidentimlə, xanım, İrman xanımlə bir ana kimi kömək istəyirəm. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.